Bugün Kəlbəcər rayonunun Ermənistan silahlı qüvvələrinin işğalından azad edilməsinin birinci il dönümüdür. Ötən ilin 27 sentyabr tarixində Ermənistan silahlı qüvvələrinin geniş miqyaslı təxribatlarına cavab olaraq rəşadətli ordumuz Dəmir Yumruq adlandırılan əks hücum əməliyyatlarına başladı. Müzəffər ordumuz cəmi 44 gün ərzində hərbi yolla təqribən 30 ilə yaxın düşmən tapdağında inləyən vətən torpaqlarını işğaldan azad etdi və Dəmir Yumruq adlandırılan əks hücum əməliyyatı Ermənistanın kapitulyasiyası ilə başa çatdı. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Rusiya Federasiyasının Prezidenti Vladimir Putin və Ermənistan Başnaziri Nikol Paşinyanın 10 noyabr tarixində imzaladıqları bəyanatın 6-cı bəndinə əsasən Kəlbəcər rayonu noyabrın 15-də Azərbaycana qaytarılmalı idi. Lakin Ermənistan tərəfi ordunun və qanunsuz yerləşdirdiyi insanların rayondan çıxarılması üçün əlavə 10 gün vaxt istədi. Buna cavab olaraq Azərbaycan dövləti isə humanist xarakterini bir daha nümayiş etdirməklə Rusiya Prezidenti Vladimir Putinin xahişini nəzərə alaraq müddəti noyabrın 25-nədək uzatdı və 2020-ci ilin noyabr ayının 25-də Kəlbəcər rayonu Azərbaycana qaytarıldı. Lakin verilmiş 10 gün möhlət müddətində də ermənilər öz xain xislətlərinə uyğun davranaraq Kəlbəcərdə dağıntılar törətdilər. 27 il işğal altında saxladıqları rayonu tərk edərkən evləri, binaları, müxtəlif tikililəri talan edib yandırdılar və eyni zamanda ağacları qıraraq ekoloji terrora əl atdılar. Bundan başqa, bütün bunlar az deyilmiş kimi təcavüzkar düşmən Kəlbəcəri tərk etməzdən əvvəl rayonun müxtəlif ərazilərində, yol keçidlərində piyada və tank əleyhinə minalar da basdırdılar. Və bunun nəticəsində 2021-ci il iyunun 4-də Kəlbəcər rayonunun susuzluq kəndi ərazisində jurnalistləri daşıyan nəqliyyat vasitəsi tank əleyhinə minaya düşdü. Partlayış zamanı Azərtacın müxbiri Məhərrəm İbrahimov, ASTV-nin operatoru Siraj Abışov və Kəlbəcər rayon icra hakimiyyəti başçısının susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin mavini Arif Əliyev həlak oldu, 4 nəfər isə yaralandı. Şükürlər olsun bu günə. Gəlib axırki atar ölümə çatdım. 28 ildən sonra bu 7-8 aylıq buradakı əziyyətdən sonra axırki mənə də qismət oldu. Doğulduğum kəndə, uşaqlıq illərimi yaşaya bilmədiyim kəndə gəlmişəm. Qeyd edək ki, Kəlbəcərin işğaldan azad edilməsi şərəfinə Azərbaycan Respublikasında Kəlbəcərin azad olunmasına görə medalı təsis olunmuş və Prezident İlham Əliyevin sərəncamına əsasən Kəlbəcərin işğaldan azad edilməsi uğrunda döyüş əməliyyatlarında iştirak edərək şəxsi igidlik və şücaət nümayiş etdirmiş hərbi qulluqçular Kəlbəcərin azad olunmasına görə medalı ilə təltif edilmişdir. Xatırladaq ki, Ermənistan Silahlı Qüvvələri Kəlbəcər rayonunu 1993-cü ilin aprel ayının ikisində işğal etmişdi və işğal nəticəsində 53.340 nəfər öz doğma yurdundan didərgin düşmüşdü. Hazırda Kəlbəcərdə yenidən qurma işləri aparılır. Beləliklə, ötən ilin bugünü Azərbaycan heç bir itki vermədən Kəlbəcərin 27 illik işğalına son qoydu və bugünü müstəqil Azərbaycan xalqı böyük qürur hissi ilə qeyd edir. Elza Hacıyeva, Samir Paşayev, 2 Sahil TV.